Bal yarmarkasına təqdim olunan 30 ton məhsul keyfiyyətsiz çıxıb. Arıçılıq məhsullarından götürülən və ekspertizadan keçirilən 3974 nümunənin 900-ə yaxını tələblərə cavab verməyib. Qida Təhlükəsizliyi Agentliyinin məlumatına görə, məhsulları keyfiyyət tələblərinə cavab verməyən arıçıların təsərrüfatlarına baxış keçiriləcək və onların fəaliyyəti təhlil ediləcək. Keyfiyyətə cavab verməyən məhsullar yarmarkaya buraxılmayıb və ayrı anbarlarda toplanılıb. Keyfiyyətsiz arıçılıq məhsulları əsasən Daşkəsən və Asıra rayonlarından daxil olub.